Xoş gördük sizi, əziz biz-bizə sevənlər. Ramazanın ilk günü hər kəsi salamlayırıq biz-bizə ailəsi olaraq. Uzun zamandır ki, sosial şəbəkədə qabağıma çox gözəl bir xanım çıxırdı. Fatma xala, bayılırdım mən ona, ağzının dadına, danışığına, hərəkətlərinə və ən əsas da çox zəhmətkeş bir xanım olduğuna görə mən onu dəhşət sevirdim. Nəhayət bir gün yoldaşıma dedim ki, gəl Fatma xalanı biz-bizəyə qonaq çağıraq. O da canı könlündən dedi, çağır. Və bugün Fatma xala Nurlanla bizim yanımızdadır. Xoş gəlmişsin Fatma xala. Çox sağ ol. Nurlan, xoş gəlmişsən. Necəsən? Yaxşı ol. Çox sağ olun. Çox sağ olun ki, bizi dəvət eləmişsiniz. Biz də gəlmişik. Baxıram ki, gözəl yeriniz var. Sağlığınıza qismət olsun. Çox sağ olun. Yaxşı yerdir. Gözəl də sofra açmışsınız maşallah. Çox sağ olun. Allah sizin canınızı sağ eləsin, var eləsin. Fatma xala o qədər gözü könlü toxu insandır. Mən bir saatda ona deyirəm ki, nə istəyirsən özün sifariş elə. Yox dedi qızım, nə istəyirsiniz? Mən heç nə deyə bilmərəm. Biz də əlimizdən gəldiyi qədər Fatma xalaya bir yüngülvari süfrə açmışıq. Nuş olsun sizə. Çox sağ olun. Nə zaman istəsəniz qapımız üzünüzə açıqdır Fatma xala. Nə deyim ay əziz xalım, belə gözəl süfrədir da, belə priyatni yerdir, isti yerdir, məsələn qış vaxtında belə süfrə olmaq qəşəngdir. Qəşəng gününüz olsun. Nurlan, danışmaq istəyirsən? Yox? Sən bilirsən də Azərbaycan xalqı səni sevirlər. Sağ olsun. Yəni cəmaət min dənə oyundan çıxır ki, cəmaət onu tanısın, görsün. Amma sən həmişə asilliğinlə cəmaətin sevgisini qazanmısan. Piyada gəlirdik, indi o tərəfdən belə yol ərizəsi var, o tərəfdən belə keçmək. Maşınlar belə keçir. Bir də maşının biri dayandı, indi onun arxasında da maşınlar var. İndi yəni ki, maşın keçməli. İndi bu mənə görüb, maşın dayandı, maşının qapısını açıb deyir, salam Fatma xala. Deyirəm, salam, deyirəm, tanıdınız, deyir, hə, görürüm maşınlar da arxadan siqnal verirlər ki, yəni getdən getə. Tanıyır, cəmaət sizi tanıyır və tanınmaq əsas odur ki, sevilir sizi. Tanınmaq hamı tanına bilər, amma necə tanına bilər, o əsas məsələ odur, Fatma xala. Siz də təbiiliyinizlə, əxlaqınızla, zəhmətkeşliyinizlə, yəni xəstə uşağa baxmaq hər qadının, hər insanın işi deyil. Siz bunu çox nümunəvi şəkildə yerinə yetirirsiniz. Allah sizə ömür versin. Mən o gün də dedim sizə, Allah sizə elə gözəl günlər nəsib eləsin. Nurlanın ancaq gözəl günlərini görəsiniz. Çox sağ olun, çox sağ olun. Nə zaman istəyirsiniz, qapımız üzünüzə açıqdır. Nurlan, bir gün kahvaltıya gəl, yaxşı? Səhər yuxudan duran kimi denən, ana, gedək biz-bizəyə. Bugün biz restorandayıq. Gəldik, bax burada yedik. Ay Allah, bura nə gözəl də, bura nədir belə? Qoy bir buralara doyunca baxım, görüm nə də? Qoç, qartal, nə bilim belə canavar. Sadəcə buranı elə bir mənzərə illiflər də, elə bir şəlalə və axır. Dağ mənzərəsi. Nə gözəl düzəltmişsiniz, Allah saxlasın sizi. Nə gözəldir, vallahi hər yer gözəldir, gözəldir. Burada elə o adamlara qulluq eləyən, yemək paylayanlar da gözəldir. Bizə bir dənə Fərid adlı oğlan qulluq eləyirdi. Çox sağ olsun, vallahi o qədər qabiliyyətli, ləyaqətli uşaq idi ki. Nəsə, gözəl. Vallahi heyran oldum. Allah qoysa, gerek buraya o kadar gelin ki. Yayda mı? Allah koysa yayda geleceğim. Vallahi. Neşim gelir mi Nurlan? Görürsem ne güzeldi. Öyle bir qədimi zamandı, səhəng. Vallahi əziz xalqımız, nə istəyirsiniz bundan artıq? Gözəl belə mənzərəli yer. Gəlin, istirahət eləyin, yaxşı istirahətli yerdir. Allah qoysa. Çox xoş oldu sizi tanımaq. Sağ olun. Yaxınsınız da bizə qonşu yox. Nə zaman istəsəz gəlin. Allah qoysa bir dəfə də gələrik gündüz yeməklə. Mütləq kahvaltıya gəlin. O çərşənbələrin birində gələcəm.